Kürdəmir rayonunun Qara Saqqal kəndinin 62 min hektarlıq ərazisi 15 il bundan əvvəl örüş məqsədi ilə ayrılıb. Orda əkinə icazə verilməyib. Ötən müddətdə isə həmin torpaqlar şoranlaşıb, bitki örtüyü demək olar ki, məhv olub. Bunun nəticəsidir ki, indi həmin kənddə yaşayan sakinlər heyvanlarını saxlamaqda çətinlik çəkirlər. Onlar deyirlər ki, artıq örüş üçün nəzərdə tutulan sahələrdə ot yoxdur. Bazarda isə ot bahadır. Otu bazardan alıb heyvan saxlamaq da onlara sərf etmir. Başqa sahibkar öz zəhməti ilə becərdiyi otu, arpanı alıb təsərrüfatda saxlamaq heçcürə rentabel deyil. Çox ziyanla başa gəlir ki, 3 manat sahədən yonca presserin birini alıb heyvan köçəltmə qeyri mümkündür. Sacinlər bildirirlər ki, örüş üçün ayrılan torpaqlarda əkin bitin apara bilsələr, bu onların təsərrüfatlarının inkişafına böyük təkan verər. Yaxşı olardı ki, adiəti yerli icra orqanları prezidentimizin sərəncamları əsasında Yararlı sualtı torpaqları əkin üçün sərancan verdiyinə biz sahibkarlar da torpağımızın ə, becərilməsində istifadə etməyə bizə də bir icazə verirdilər. Təklifimizi qəbul edirlər ki, get heyvanı saxlamaq üçün o torpağında yonca, qarğıdalı, çuğundur, arpa bitkisini əkmək icazə verir. Kürdəmir rayonu icra hakimiyyətindən isə bildirirlər ki, örüş üçün nəzərdə tutulan bir sıra torpaqlardan əkin üçün istifadə ediləcək. Lakin bunun üçün ilk növbədə həmin ərazilərdə suvarma sistemlərinin bərpa olunması vacibdir. Artıq bu istiqamətdə işlər həyata keçirilir. Örüşdən ötürü olan torpaqların əkin üçün istifadəsinə ən tez gələn ildən başlana bilər. Elmir Həsenov, Qabil Babayev, Kürdəmir.